Nə qədər insan özü özünə rəhm eləməsə, Allah ona daha tez rəhm eləyir. Bu qaydaları yadda saxlayın. Mən bunu keçmişdə də demişəm. Adam özünə üzür gətirəndə kin elədim də filan filan. Allah onda sərt tutur. Amma insan özü özünə tələbkar olanda Allah başlayır onun üçün üzürlər gətirməyə. Allahın gətirdiyi üzür də bizim öz gətirdiyimizdən daha yaxşıdır, daha tutarlıdır. Mələklərinə deyir ki, baxmıyor, nə bu işi gördü və özünü də danlayır, qınayır. Amma bunun filan filan səbəbləri var idi bu işi görməkdə. Kim özü özünə rəhimsiz olsa Allah ona rəhm eləyər. Kim özü özü ilə sərt hesab aparsa Allah onun qiyamətdə hesabını yüngülləşdirər.